Reski bırakıp özünü aşağı kimi deyir gəlir. Ürək bulanması var. Biraz. Biz hələ həkimə indi aparacağım. Biraz halsızdır. Liftdə qaldım. Gəldim 6-dan promoy patvala. Orada elə bir ki, mənim ölümümü çıxartdılar. Bir dən başım görsənirdi. Sabunçu rayonu Bakıxanov qəsəbəsində yerləşən yeni tikililərinin birinin liftində nasazlıq meydana gəlib. Belə ki, 7-ci mərtəbədə olan zaman lift anidən zirzəmi qatına doğru eniş edib və bu zaman liftdə 6-sı qadın, 2-si uşaq olmaqla 8 nəfər olub. Onlar müəyyən bədən xəsarətləri də alıblar. Və onu da qeyd edim ki, hazırda binada sadəcə olaraq bir lift işlək vəziyyətdədir. Mən qalmışam içəridə, demişəm ki, müraciət eləmişəm. Burada qalmışam. Müraciət eləmişəm. Bəli, hə, ofisin açılmağını da demişəm ki, açın, yəni açmayıblar. Ev pulu deyirsən ödəməyə, qayıt deyirsən ki, bəs üçüncü lift niyə düzəltmişsiniz? Qayıt deyil, 10 min xərci var. Xəsarət alanları gördük, təbii ki, 3 saat sonra gəlmişlər, qadınlar idi. Biri hamısının ayağında problem var idi. İkisi daha ağır idi vəziyyəti, biri də axsıyırdı. Məsələn, eşitdiyimə görə 7-ci mərtəbə qırılıb, ola bilərdi 20-ci mərtəbədən də qırılıb düşərdi. Yəni, oradan salamat kiminizə çıxma ehtimalı sıfıra bərabər idi. Dünən liftə qalmışdım. 2 dənə yaşlı arvad idi, bir dənə nəvəsi idi. Liftə qalmışdım. 20 dəqiqədən sonra liftyor gəldi, məni çıxardı. Liftdə havalandırma sistemi yoxdur. Çox boğanaq idi, isti idi liftdə. 14 ildir bu liftlərin heç bir təmiri getmir. Biz şikayətlər zad eləyəndə yalandan gətirirlər. İçini düzəldirlər, amma motor zad düzəlmir. Bu lift işləyirdi. Bu liftin materialını buna çıxardıb qoyurdular. Bu xarab olurdu bunun içinə. O liftdə hər dəfə minəndə biz qorxa-qorxa, lift belə əsəsə gedir, əsəsə gəlir, qafildən diyanır. Adam qorxudan qalır belə, qorxusundan ki, düşəcək şeyə, padvala. Hadisə ilə bağlı təfərrüatlı məlumat əldə etmək üçün Mənzil İstismar İdarəsinin komendatı ilə əlaqə yaratmağa çalışacağıq. Qeyd edim ki, qonşular komendata hadisə baş verdiyi andan zəng çatmadığını bildirirlər. Görək, suallarımıza cavab tapa biləcəyikmi? Bu nömrəyə müvəqqət olaraq zəng çatmır. Lütfən, bir az sonra zəng ediniz. Gördüyünüz kimi, telefona hələ də zəng çatmır. Çox təəssüf ki, biz suallarımıza cavab tapa bilmədik.